Azərbaycan tarixində, mədəniyyətində misilsiz xidmətləri olan məşhurların həyat hekayəsi. Qurban Vidadoğlunun təqdimatında. Bu səs bir zamanlar İkinci Dünya Müharibəsindən sonra 27 yaşlarında Ərdəbildən Azərbaycana köçən və gələcəkdə Azərbaycan musiqi mədəniyyətinə adını qızıl hərflərlə yazacaq bir səs idi. Can deyib, can eşidərdi bu ayrılıq nədən oldu? Can deyib, can eşidərdi bu ayrılıq. Azərbaycan ifaçılıq sənətinin nadir incisinin və ən güclü səslərindən birinin Rübabə Muradovanın səsi idi. Novruz bayramı ərəfəsində, mart ayının 22-sində Rübabə Muradovanın dünyaya gəldiyi gündür. Biz də Dünya TV kollektivi olaraq sənətkarı ehtiramla anır və bir ömürlük xatirə verilişini Rübabə Muradovaya həsr edirik. Dedilər, rəhdini danır o dildar. Dedim, yalan olar, mən inanmadım. Dedilər, qış gəlir, qayıt bu yoldan. Əsdi gel, yağdı qar, mən inanmadım. Dedilər, gəl onu uyut, o gül yanaq ey. Dedilər, gəl onu uyut, o gül yanaq ey. Dedim, sinəm üstəm, çəkməyin dağ ey. Dedilər, toyudur, baxşan çağ ey. Dedilər, toyudur baxşan çağı, öttü tar, dindi sar, mən inanmadım, avallam. Rübabə Xəlil qızı Muradova 22 mart 1933-cü ildə İranın Ərdəbil şəhərində anadan olmuşdur. Sabirabad Dram Teatrında təhsil almışdır. Ələsgər Ələkbərov təsadüfən onu görüb Bakıya Filarmoniyaya dəvət etmişdi. 1954-cü ildə Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olmuşdu. Asif Zeynallı adına Bakı Musiqi Məktəbinin bitirmişdir. 1971-ci ildə Azərbaycan SSR Xalq Artisti adına layiq görülmüşdür. Güclü, təsirli və müxtəlif çalarlı səsə, orijinal ifaçılıq üslubuna malik müğənni idi. 1954-cü ildən Azərbaycan Dövlət Opera və Balet Teatrının solisti olmuşdur. Əsas partiyaları Leyli, Əsli, Xanəndə Qız, Ərəb Zəngi, Şah Sənəm, Sənəm və s. muğam təsnif və xalq mahnılarının mahiri ifaçısı idi. Şərəf nişanı ordeni ilə təltif edilmişdi. Gecələr yuxusuz qoymuşsan məni, öyrənə bilmədim rəhsini. Gecələr yuxusuz qoymuşsan məni, öyrənə bilmədim rəhsini. Unutmaq çətindir gözəlim səni.
çətindir gözəlim sənim. Gəl gizlətmə məndən sən o sirrini. Sevirəm, sevirəm təmiz əşqinim. Gəl gizlətmə məndən sən o sirrini. Sevirəm, sevirəm təmiz əşqinim. Qəlbi vətən həsrəti ilə ömrünün son gününədək döyünən, bir daha doğma Ərdəbilinə dönə bilməyən, vətən, torpaq həsrətini, yanğısını nəğmələrə köçürərək özünə təsinlik tapan, özünü ovunduran qüdrətli sənətkar Rübabə Muradovadan danışacaq. Anamın öz böyük adı elə bir xoş xatirədir bizlər üçün, biz evlatları üçün. Onun gözəl səsi, onun gözəl devranışı, gözəl ana olması elə böyük xatirədir. Onunla yaşayan müddətdə o 36 ildir həyatını dəyişibdi. Onunla yaşayan vaxtlardan bəri onun hər dəqiqəsi, hər anı bizim üçün elə böyük xatirədir. Onun adı sanı bizim üçün xatirədir. Biz indiyənə qədər onun adı ilə fəxr edirik, onun adı ilə yaşayırıq. Harada gedirik, yaşıl işıq yanır bizim üçün. Rübabə xanımın adı gələndə, mənim anamın adı gələndə. O birdən xəstələndi, infarkt vurdu, onu birdən xəstələndi. Şəkəri var idi, şəkəri var idi. Amma birdən düşdü. Çox dözümlüydü, səbirliydi, dözürdü. Mən hər gün özümə şey deyirəm. Deyirəm ki, nə olardı, bir dəfə zarıyıydı da o. Bir dəfə deyirdi ki, falan yerim ağrıyır, nə olar. Bu insanın səsi çıxmırdı, ağrıyıram sözünü demirdi bu adam heç kəsə. Şikayətçi döyürdü. Dövründə Ölməz Şəhriyarın Heydər Babaya salam mahnısını oxuyanda çox təzyiqlərə məruz qaldı. Layiq olmadığı hüquq mühafizə orqanlarına aparıldı. Sözü isə bir oldu. Ərdəbilliyəm və Şəhriyardan mütləq oxuyacam. Mənim dərdimi sizlər anlamazsınız. Sənətdən gedərəm, ancaq Heydər Babaya salamı yarımçıq qoymaram. Son gününədək oxuyacam və salam. Dediyi sözə də əməl elədi. Heydər Baba ildırımlar çıxanda, Heydər Baba ildırımlar çıxanda, səhər sunan şaqqıldaşı baxanda, səhər sunan şaqqıldaşı baxanda, qızlar ona səhv bağlayıb baxanda, qızlar ona səhv bağlayıb baxanda, salam olsun Şövkəti Zəyizəm, mənimdən bir adım gəlsin dirizəm. Salam olsun Şövkəti Zəyizəm, mənimdən bir adım gəlsin dirizəm. Heydər Baba gün sinəni dağlasın, Heydər Baba gün sinəni dağlasın, üzün gülsün qulaqlarım ağlasın, üzün gülsün qulaqlarım ağlasın, uşaqların bir dəstə gül bağlasın, uşaqların bir dəstə gül bağlasın. Yel gələndə bir gətirsin bu yalan, bəlkə mənim yatmış vaxtım o yalan. Yel gələndə bir gətirsin bu yalan, bəlkə mənim yatmış vaxtım o yalan. Heydər Baba, igidəmə yitirmə, əfsus bəhrə yetirməz, yetirməz ay. Müzik
oldu. Gider baba yolum senle keç oldu. Ömür keçdi gelemedim geç oldu. Ömür keçdi gelemedim geç oldu. Hiç bilmedim gözellerin neç oldu. Hiç bilmedim gözellerin neç oldu. Gülmez idim döngeli var dönüm var. İtkinlik var ayrılık var ölüm var. Gülmez idim döngeli var dönüm var. İtkinlik var ayrılık var ölüm var. Qadınlar arasında Cahargah, Zəminxarəni Rübabi Muradovadan başqa heç kim ifa etməmişdi. Aydın tələffüzü, sərbəst səs həmləsi, emosionallığı güclü idi. O muğamın fəlsəfəsini ustalıqla çatdırma məharətinə sahib idi və bir də bir zamanlar torpağından köçən, öləndə qəbrimə bir ovuc ərdəbil torpağı səpərsiniz deyən günlərin birində Astara sərhədinin kənarından Cənubi Azərbaycana baxıb nalə çəkən bir qızın heç kimə bənzəməyən avazı var idi. Yel gələndə bir gətirsin qoyalım, bəlkə mənim yatmış vaxtım oyalım. O vaxt qastrol səfərində olanda Rübaba baxıb sərədə ağlayıb. Nəsə yaxşı bir insan olub, katibdən xahiş ediblər, o vaxt kranistanı demək açıblar. Rübaba xanım gedib ora 5 addım kranistadan keçib. Orada oranı ziyarət edib, ağlaya-ağlaya da çıxıb. Əsas odur ki, dedi ki, mənim arzum rəyimdə qalmadı. Sağ olsun o həmin adam ki, onu bu yolu icazə verib. O da vətən həsrəti ilə öldü. O da ona necə deyim, həmişə gəlib deyirdi ki, mən getdim, arazı gördüm, gəldim. Ziyarət elədim, gəldim. Neyse, ona qismət olmadı, Allahın işidir. Mən belə vətənpərvər insan görməmişdim, vətən dərdindən öldü o. Cavan yaşında vətən dərdindən öldü. Mən belə insan görməmişəm, görməyəcəm də. Bütün vətən deyib ağlayırdı hər gün. Bizim ad günlərimiz olanda, bizim toylarımız olanda Rübaba xanımın gözəl nəvələri var. Onların toylarında, əlimizə xonça alanda həmişə ağlamışıq. Onun nəticələrinin toyunda xonça qaldıranda ağlamışıq. Əlbəttə, xoş günlərdə gərək elə bir xatirələr olmalıdır da onun barəsində. Həmişə arzulamışam ki, kəş anam olaydı, kəş bu xonçanı anam düzəldərdi, kəş yanımızda anam olaydı, arxı olaydı bizə. Təsəllini nədə alırsınız? Təsəlli onun səsində. İndiki zamanıda ancaq onun səsindən təsəlli alırıq. Baba Salahov, Qulu Əsgərov kimi sənətkarlar onun sənətinin aşiqi idilər. Qulu Əsgərov bəyən bir mahnısını məhz Rübabə xanıma həsr etmişdi. Mən onu bilirəm ki, vəziyyət xəstə idim 2 il. Anamın qəbrinin üstünə gedə bilmədim. Keçən il Noruz bayramı idi, mən onun qəbrinin üstünə, ad günündə qəbrinin üstünə gedəndə. Hamı mamamın qəbrini axtarırdı. Bir də gördüm ki, maşından mamam qəbirdən, öz qəbirindən mənə əl eləyir. İnan necə düşüb qaçmışamsa ki, mamanın qəbri oradadır. Hamı qayıt ki, çağırdan bilirsin, deyirəm, deyirəm, əl elədi, çağırdım, mamanın qəbri buradadır. Mən onda inandım ki, hə, ölülər də özünkilər üçün darıxır. Ölülər də bağlı, necə biz onlar üçün darıxır, onlar da bizi üçün darıxırlar. İfası güclü intellektə söykənirdi Rübabə Muradovanın. Zamanın çətin məsələlərinə sözün əsl mənasında vətəndaş mövqeyinin yüksək ifaçılıq mədəniyyəti ilə cavab verə-verə məhəbbət süzülən səsi, hissləri, duyğuları ilə bizi ofsunladı və böyük sənətkar adını qazandı.
İnatkar sənətkar idi. Yeganə sənətkar idi ki, el şənliklərinə gedəndə toy sahibləri ilə pul danışmazdı. Mütləq gələcəm deyib vaxtında məclisə gedərdi. Edilməz idi. Konsertləri doldu, çıxışları dolurdu. Həmişə yankılı oxuyurdu. Hələ onun kimi oxuyan dünyaya gəlməyib. Gəlməyəcəkdi. Rübabədən yoxdur, olmayacaq. Onun səsindən də olmayacaq. Yuxuma da girir. Xoş xəbərlər də verir mənə. Bir pis nə isə olsa həyatımızda mənlə söhbət edir, danışır. Mən ucə bilirəm ki, o niyə gəlib mənim yuxuma. Ancaq mənim anam həmişə mənim yuxuma gözəl ruzi ilə gəlibdi. Həmişə onu görəndə gözəl evimə xeyir gəlib, uşaqlarımın xeyir işi olubdu. Həmişə gözəl işlər üçün gəlir mənim yuxuma. Qərar dursa, burada varam mən, bağla, bağla mən. Harada qərar dursa, burada varam. Varam, varam mən. Əgər hiss və duyğularımızı sözlə ifadə edə bilsəydik, musiqiyə ehtiyac qalmazdı. Bu, həqiqətən də belədir. Amma hiss və duyğuların elə çalarları var ki, onu nə söz, nə də musiqi ilə təsvir etmək mümkün deyil. Onu yalnız insan avazı ifadə edə bilər. Sevgiyə həd qoymam, düzü günahdır. Cahilin hər işi sözü günahdır. Cahilin hər işi sözü günahdır. Eşki günah saymam. Yalnızı günahdır. Kim dilir eşkimdən günahkaram mən, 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 mən. Şair bəstəkar ovqatını dürüst şəkildə yalnız insan avazı dinləyiciyə çatdıra bilər. Elə bir səs ki, sözün və musiqinin gücü çatmadığı zirvəyə qalxa bilsin. Belə səsidir Rübabə Muradovanın səsi. Budur poetik avazın qüdrəti. Budur poetik səsin əfsunu. Budur Rübabə Muradova. Eşkim bir alam,
Sen olan könülde ne kədər nə qəm. Sen olan könülde ne kədər nə qəm. Sensiz bu dünyalar ən bədbəxtiyəm mən. Səninlə hər zaman bəxtiyəram mən, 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 mən. Seninle her zaman bahtı yaram ben, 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 ben. Seninle her zaman bahtı yaram ben, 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 ben. Hə, döyüb məni bir dəfə. Bir dəfə bacımı döyüb, bir dəfə də məni döyüb. Məni möhkəm döyüb amma ondan. Mən Əli Baba Abdullayevin ansamblında ondan icazəsiz gedib orada iştirak edirdim. Dərsdən qaçırdım. Bir dəfə Əli Baba Abdullayev zəng elədi ki, anama ki, bəs uşaqlar gedirlər qastrola şeyə, Moskvaya. Dekada keçirirdilər onda uşaqlar üçün, neysə var idi. Biz, Qəmər xanım da orada olacaq. Deyib kim? Deyib, biz Qəmər Mülk də orada bizim ansambldadır da. Deyib, hiç mənim xəbərim yoxdur, Qəmər sizin ansambldadır. Mən də sumkamı atmışam çiğnimə. Evimizdə də remont gedirdi. Xalacinika qoymuşlar koridora. Çiğnimi oynada oynada gəlirəm evi. Qapını döydüm, anam açdı qapını. Açanda qapını. Dedi, hardan gəlirsən? Tüm dərsən? Dedi, biz Əli Baba Abdullayev səni Moskvaya aparır. Mən də elə qorxurdum onunla, elə qorxurdum. Allah, saçımdan tutdu məni xala deyini qoqoda vırdı. Nənəm oyandan qaçdı, gəldi, gəl, uşağı öldürdün, gəl, çəkdi. Sən icazəsiz deyir, gedimsən ansamblda oxumağa, sənlə danışırsan deyir. Öldürürdü məni onun üstündə, məni o qədər döydü onun üstündə. Ondan sonra heç yerə gedmədim də. Axırıncı gedişim oldu ansamblara. Nə oldu ki? Bizdən eylədin bizdən. Siz gəlin çəkdik sən etdin özlüyədən xan. Səsinin yanğısını, könlünün həsrətini o Leyli obrazında da gizlədə bilmir. Rübabə Muradova obrazının qəribə niskilindən Leyli obrazına pay vermişdi. Opera və balet teatrının səhnəsində əfsanə yaradırdı. Leyli obrazı ona həvalə olunduqdan sonra tamaşa sonsuz zəhvət qazanır. Leyli və Məcnunun tamaşası 3 dəfə nümayiş olunurdu. Hər dəfə də tamaşaçıların ürəyinə yol tapırdı. Hicran sətəmin qayandı. Bəs səni öpəli qoymuş Leyli, qoymuş Leyli. Bir vəfa dayandı onlar mı? Bir vəfa dayandı onlar mı? Leyli və Məcnun operası bütün əsrlərdə Azəri mədəniyyətinin tacı olaraq yaşayacaqdır. Həyatı yaşamağı çox sevirdi. Hər ağrı acısı ilə. Hətta xəstə çarpayısında olanda bütün zinət əşyalarını yerə çırparaq söyləmişdi. Bu anımda mənim köməyimə çatmırsınızsa nəyimə lazımsınız? Mənə o son sözü çox olub. O qədər sözləri olub, o qədər ürəyim boşaldıb olub. 3 il yanında sərəsər qalmışam. Bunların hamısının evi, ailəsi, körpü uşaqları gələ bilmirdilər, gedə bilmirdilər. Mən otururdum o yanda. Yazılaşı döyürdü. O axırıncı sözü bilsən oğlum. Qatil dedi, Allah mənə ömür versin. O piranın remontu qutarsın. Mən çıxım səhnədə bir dəfə Leyli Məcnun oynayayım. Hamıya sübut edeyim ki, Leylini necə oynayırlar. O son sözü bir insan ağzından çıxan sözü. Ona bir dənə o deyərim ki, çox bir vaxt öldü. Həddən ziyada bir vaxt öldü. Çox çalan öldü, bir vaxt öldü. Nə bilim?
Mən xəstə idim. Gecə saat 2 idi. Zəng gəldi. Bacım oyla qalırdı, anamla qalırdı. Mən öz ailəmlə bu evdə qalırdım. Zəng gəldi ki, bəs Şəhnaz xanım yoldaşıma deyib ki, bəs mama ağırdı, bəs qəməri götür gətir, amma demək ilə heç nə ki, lap ağırdı. Hə, yoldaşım mənə durbuzdu. Dedim, xeyr ola, dedi ki, bəs gedəyim, amma xəstədir, səni istəyir, görsün. Hə, mindik maşına, gəldik evə çatdıq. Mən evə qapıya çatanda gördüm, skorunun işçiləri çıxırlar bayra. Hə, girdim içəri, içəri girəndə gördüm anam uzanıb divanda, yaxınlaşdım anama, gördüm bunlar ağlaşırlar, mamamın bebeklərini belə qaldırdım. Gördüm mamamın bebeği gedib, bir də başa düşdüm ki, mənim anam keçirdi. O sözün həmişəl əvvəlcədən deyirdi ki, öləndə belə olacaq, öləndə belə olacaq, bacınla yola gedərsən, yaxşı olun, biz mehriban bacılarıq. Nə bilim, belə də. Nə deyəcəkdi, o hiç ölümünü qəbul eləmirdi də, yeri gələndə heç vaxt fikirləşmirdi ki, o ölə biləcək. Daxilən zəngin qadın idi, amma ki, çox hirsli qadın idi, hələn beləm şeyi qəbul eləyə bilməzdi. Bizim oxumağımızı, dərsdən gec gəlməyimizi, küçədə oynamağımızı heç vaxt qəbul eləmirdi belə şeyləri ki, hər şey gərək qanun qaydı ilə olaydı onun. Zəhmli qadın idi. Qorxurduq, bərk qorxurduq anamızdan. Elə mənim bacım da məndə, zəhəmli xanım idi. Bir toyda idim, doğuda mənə xəbər gəldi ki, bəs Rübabə xanım rəhmətə gedib. Mən gəldim, gördüm, ay Allah, necə pis oldum, necə özüm pis hissələdim. Dedim, Allah rəhmət eləsin, əlimdən nə gəlir? Allah ona rəhmət eləsin. O xəstə idi, gəlirdi, hamımız yanındaydıq. Ürək sözlər hamısı vətən həsrət olub. Başqa ürək sözü olmayıb onun. Hansı vətən deyədi, öldü. Rübabəni kim, mən bir şey demişəm, Rübabəni sevənləri Allah da sevsin. Onun sənətini sevənləri də Allah sevsin. Onun sənətindən gəlməyib gəlməyəcək də. Onun kimi sənətçi indi yoxdur yeri gələndə. Mənim aləmimdə, sənət aləmini demirəm, ailəmizdən danışıram. Mənim xalam Tahirə oxuyur, oxuyandı. Mahruq rəhmətə davam eləyirdi, Mahruq xanım davam eləyirdi, o da rəhmətə getdi. Sənətdə Abbas nəvəm, o incə sənətdi qutarıb, rejissorluğu qutarıbdı, indi də magistraturasını oxuyur. O deyir ki, mən davam eləyəcəyəm nə barədə, böyük çəkilişlər eləyəcəm böyük nənəm üçün. İlnarə xanım, Səkinə xanım, Səkinə xanım. Gözəl bizim sənətkarımız, Azərbaycanımızın xalq artı, Səkinə xanım. Bənzədirəm ona səsini. Ümumiyyətlə, gözəl muğam oxuyanlarımızı hamısını alqışlayıram və sevinirəm ki, mənim anamdan sonra da belə gözəl oxuyanlar var, muğam ustaları var. Thank you.
yarım bir baş keder oldu. Ellerini üzümenden yarım bir baş keder oldu. Can deyip can eşiderdi bu ayrılık neden oldu? Can deyip can eşiderdi bu ayrılık neden oldu? Ben yüreğime ameliyat etmiştiler. Gelende mezarın üstünde diyorum, keşke sen benim yanımda olaydın. Sen bana ana arka olaydın. Benim yanımda olaydın, elimden tutaydın. Ah o bize arkaydı. O indiyene kadar da bize arkadı oğlum. İndiyene kadar o bize arkadı. Onun adı sanı, onun ruhu bizim başımızın üstündedir ve o bize arkadı. Onun yokluğunu kabul edemek olmur. Onu hiç vakit, ben her gün durur, seher seher dururum, salava zikir edirəm, şekline bakarım, salava zikir edirəm ona. Söhbet edirəm, danışıram onunla. Bir derdim olanda, bir serim olanda, bir hoş günüm olanda söhbet edirəm onun şekliyle. Normal insan ananın yokluğunu her gün hissedir, her gün. Onun hoş hatırlarımız da var. Bilirsiniz, o ad alanda onu da babalarımızı kırğına vermeyen, bugünkü güne kadar Azerbaycan'da emin amağı təmin edilen Heydar Aliyev cənablarının vaxtında almışdı o adı sanı. Onda Müslüm Maqamayevlə anam bahəm ad almışdılar. İndi də anamın heykeli diyanıbdı. Allah can sağlığı versin bizim hükümetimizə. Mən fəxr edirəm anamın adı ilə. Azərbaycan durduqca mənim anamın adı çəkiləcək. Bizim nəslimiz, kökümüz olmayacaq, amma onun adı həmişə incəsənətdə çəkiləcək. Fəxr edirəm ki, elənci bir ananın evladıyam. Mən düzdür, rübabı ola bilmərəm. Hər halda bir damcı onun səsindən var məndə. Mənim Murad çox şadam. Onun ən sevdiyim mahnılar, çox gözəl muğam ifaçı olub o. Gözəl leyli olub, necə deyim, əsli olub. O əvəz edilməz bir müğənnidir. Onun ürəyindən keçən mahnılar, bir mahnı vardı. Hiç sevmədini gözəl, sevmədin məni. Ələdin eşkimə dumanı çəni. Elə itirdim ki, həyatda səni. Elə itirdim ki, həyatda səni. Ey məni yansan da, yadına salsan da, indi sevmirəm. Ah, ey məni yansan da, yadına salsan da, indi sevmirəm. Bu mahnı çox gözəl ifadəsi olub, müxalif təslibidir bu. Onun haqqında çox danışmaq olar, nə deyə bilərəm? Qəmər xan da danışdı, Şahnaz xan da danışdı. Əvəz edilməz müğənnidir. Gözəl ana olub, gözəl bacı olub, gözəl insan olub, gözəl ailə sahibi olub. Doğrudan hamımız o yaşadıb, büyüdüb, necə deyib, savad verib, ali təhsil verib. Hər dəqiqə, hər saniyə nə isə unutmaq arzusu ilə yaşayırdı Rübabə Muradova. Böyük xanəndənin heç kimlə bölüşə bilmədiyi sirləri onun özünü gücdən salıb addım-addım ölməyə yaxınlaşdırdı. Qaraciyər sirozundan əziyyət çəkən Rübabə Muradova elə bu xəstəlikdən də ölümə təslim oldu. Xəbər verin, yalan gəlsin. Sağılmayacağını bilən və hətta yeriməyə belə əziyyət çəkən Rübabə Muradova dağüstü parkda çəkilişdə iştirak edir və ağacı belə tutmağa taqəti olmayan böyük xanəndə Gəl bizə, gəl bizə yar mahnısını son dəfə ifa edib bu çəkilişdən 2 gün sonra avqustun 28-də 1983-cü ildə həyatla vidalaşıb. Bizə qalan isə onun ürək ağrılarına, sevgisini və əlbəttə ki, həsrətini yaşadan mahnılar olur. Gel bize gel.
Vətən. Öz ata ocağına əbədi həsrət qalan Rübabə Muradova vətən həsrəti ilə dünyasını dəyişdi. Ərdəbildə dəfn edilməsini istəsə də, tikanlı məftillər onun bu arzusunu ürəyində qoydu və elə vətən həsrəti ilə dünyasını dəyişdi. Ərdəbilinə qovuşa bilmədi. Ruhun şad olsun, böyük sənətkar. Yanına
Oh.